Bəhram Bağırzadə mərkəzi gömrük xospitalının reanimasiya şöbəsində ekmo aparatına qoşulu vəziyyətdedir. Bunu oxu açıqlamasında əməkdar artist Bəhram Bağırzadənin həyat yoldaşı Şəhla Bağırzadə deyib. O, aktyorun sağlamlıq vəziyyəti ilə bağlı heç bir irəliləyişin olmadığını bildirib. Qeyd etdi ki, Azərbaycanın əməkdar artisti Bəhram Bağırzadə Koronavirusa yolxub o vəziyyətinin kəskin pisləşməsi səbəbindən əvvəl müalicə olunduğu xəstəxanadan iyunun 13-də mərkəzi gömrük hospitalının reanimasiya şöbəsinə köçürülüb. Bəhrəm Bağırzadənin müalicəsi Azərbaycanın birinci vitse prezidenti Mehrban Əliyevanın nəzarətindədir.